Bir gel necə sən, işlərin necə gedir? Yaxşıyam, əlavə. 2 il bundan öncə müsahibəmiz olmuşdu. 2 ildən sonra pandemiya da gəldi, səni görüşə bilmədik. Nə oldu həyatında bu 2 il ərzində, nələr baş verdi, pandemiyada nə elədi? Pandemiya çox böyük problem yaradı və son 2 ilin ərzində insanların, yəni əminəm ki sizin tərəfindən də, yəni hər kəsin tərəfində, hər kəsin ailədə ya dostluqla olan insanlar çoxsu, yəni rəhmətə gedib, yəni bu əlbəttə ki ən mənfi tərəfi odur. Xəstələnən də çox idi. Bəli, bəli, təbii ki. Amma pandemiyanın yaxşı tərəfləri də var idi əslində. Biz hardasa bir 10 dəqiqə bundan öncə danışdıq ondan bağlı. İnsanlar daha ailəyə yaxın olublar. Yəni bir 20 il bundan qabaq, 20 il deyər yəni 30 il bundan qabaq necə insanlar, internet yox idi, heç bir şey yox idi, insanlar yığışırdılar bir-birinlə, ora gedirdilər birlikdə falan. Yəni bu düşünürəm, bu tərəfdən çox yaxşı oldu ki, yəni daha çox vaxtımı ailəmlə keçirtməyə başladım. Sənətinə mənfi təsir göstərdi mi bu pandemiya dövrü? Yəni düşünürəm hamıya. Hamıya mənfi tərəf göstərdi. Ümumiyyətlə nə iş var, nə bir şey deyə bilərəm, sadəcə reklamlar. Reklamlar və biz də Eldarın ASTV-də çalışırıq və o ümumiyyətlə. E, vso. Amma belə ki, ümumiyyətlə hamı soruşur ki, mahnı yazacaqsan, çıxaracaq yeni mahnı. Deyirəm ki, mən nasız da, yəni qulaqsan da yoxdur əslində. Yeni mahnılardan, yəni hansı mahnı partladı? Mən düşünürəm, heç bir mahnı partlatmadı. Yar, başlayaq. Başlayaq, əlbəttə. Başlayaq, da, nədən başlayaq bundan? Yumurta. Yumurta. Və sən vaxtını necə keçirdin? Mən vaxtımı elə iş, ev. Aha. Yəni dəyişən bir şey yoxdur həyatımızda. Aha. Pandemiyadan öncə necə idisə, bir dənə müəyyən dönəmlər oldu ki, restoranlar bağlandı, biraz sıxıntı oldu. Çox sıxıntı yəni oldu, deyək. Sosiallaşmaq, insan biraz sosiallaşa bilmədiyimizə görə depressiya səviyyəsinə qədər gəldi, amma çox şükürlər olsun ki, düzəldi. Mən həmişə maraqlı idim. Necə Avropada var, insanlar belə yaşayırlar, necə onlara da yəni, stres yaranmır. Hə, başa düşürəm ki, yəni orada yaşadığıma görə, yəni başa düşürəm ki, insanlar daha rahat hər şeyə yanaşırlar da. Çörək? Hə, hər şey daha rahat, amma orada həyat o qədər darıxdırıcıdır ki. Yəni, özüm tək deyəndə deyirdilər, o, yox, sən sadəcə, sən hamı tanıyır buradan, sən həyatın ona görə burada maraqlıdır falan, sənə oradan ürəyin darıxır, o, nə. Deməli, yeni ildə uşaqlarım buradaydı və mən böyük qızım ümumiyyətlə Bakıdan getmək istəmirdi. Mənə hər dəfə deyirdi ki, ay mama burada necə maraqlıdır, necə maraqlıdır vaxt keçirir. Yəni insanlar tez-tez ünsiyyət qururlar, danışırlar, bütün günü görüşürlər falan. Yəni tam başqa, burada həyat elə bir durmur. Yəni sən Eurovision-dan öncə evdar qadını idin, düzdürmü? O həyat üçün darıxırsan mı, bezirsən mi bu məşhurluq həyatından, yoxsa? Mən heç bir belə bir insan tanımıram desin ki, məşhurluqdan bezdim desələr də inanmıyım. Əlbəttə ki, öz negativ tərəfləri də var da. Sakit həyat yaşaya bilməsə, hamı sənə baxır, hamı yana lələlələlə. Həm də deyəndə ki, hamı sənə baxır, dönüb baxır, o demək deyilmir ki, hamı xoşbəxtdir səni görəndə də. Yəni, fikirlər ayrıdır. Fərqli fikirlər var. Təbii ki, və amma geriyə dönməyə, yəni o həyat üçün yox, deyə bilmərəm. Eyni işi mən eləyirəm, yəni ev işi. Həm də deyim ki, yəni problem deyil axı, oturub kimsə çağırmaq, evi yığışdırsın deyilməni üçün, amma mən özüm yəni, ondan ləzzət alıram. Həyatında çatışmayan nədir hazırki dövrdə? Nə çatışmır? Əslində bununla bağlı ümumiyyətlə bir şey düşünməmişəm, nə çatışmır. Ona görə ki, hər şey çatışmır. Sadəcə nəyisə istəyəndə, yəni düşünürsən bu sənin arzundur, sonra düşünürsən necə buna nail çatmaq üçün. O başqa şeydir. Amma deyim ki, nəsə çatışma, ürəyim partlayır, belə bir şey deyə bilmərəm. Yoxdur belə bir şey. Bax, paylaşımlarını izləyirəm. Yəni, aktiv izləyicilərindən biriyəm dostum olaraq ən azından. Yazmışdın, bir paylaşımın diqqətimi çəkmişdin. Görüşəndə mütləq soruşacağım. Yazmışdın, qadın ildə 7 dəfə aşıq olur, 16-sı qeymədi. O bir dənə də ki, bəllidir. O bir nəfər qadının aşıq olduğu fərqli adamlardır mı hər il, yoxsa hər il eyni adama aşıq olur? Thank you.
Oy. İndi mən düşünürəm insandan asılıdır. Yəni hər insanın, hər qadının yəni öz həyat tərzi var. Yəni mənə bu aid deyil. Səndə necədir? Yəni eyni adama eyni, hər il eyni, eyni. Evladların Londonda qalır, səhv edirəmsə. Orada oxuyurlar. Çətin deyilmi yəni bu məsafələr? Bu çətindir. Ən böyük problem əslində məndə budur. Əslində və gələcəkdə əlbəttə ki düşünürəm bir ölkədə yaşamaq. Yəni bu iki ölkənin arasında olmağa uje bezmişəm. Seçim etmisən hansı ölkə olacaq, yoxsa hələ yox? Çoxdandan seçmişəm. Övladların da razıdır mı Bakıya köçməyə? Yoxsa sənin dediyinlə razılaşırlar? Yox, onların öz seçimi var. Ümumiyyətlə onların seçimi çox böyük bir hörmətlə yanaşıram. Və bizim münasibətlərimiz necədir? Daha, yəni mən anayam, amma в то же самое время necə deyirlər, dostam. Mənim üçün çox önəmlidir onların xoşbəxtliyi ki, psixoloji həmişə, yəni çalışıram pozitiv, necə deyirlər, направлять, yəni onları pozitiv yöndə. Hə. Bu bir, ikincisi də yəni hansısa bir onlarda problem olanda oturub sakit danışırıq, yəni necə onu həll etmək olur ki, yəni stres yaratmayaq. Valideynlərin övladlarına qarşı diqqətinə gətirdin sözü. Son dövrlər yəqin ki, bu yeniyetmələrin, gənclərin intihar xəbərlərini oxuyursan da. Bilirdim, onu soruşacaqsan. Yetəri qədər ictimaiyyətdə tanınan bir insansan və düşünürəm ki, sən bunu ilə bağlı paylaşımlar da edirsən ki, yəni insanları çəkindirmək üçün bu yolda. Yəni bunun səbəbi sən necə düşünürsən? Sənin şəxsi fikrin olaraq bunun səbəbi nədir? Uşaqların çoxu yəni kim intihar edir? O 16 yaş, 14 yaş, 20 yaş, yəni o yaşda uşaqlar daha emosional olur. Yəni kimsə deyə bilər ki, 20 yaşında uşaq deyil, o böyük quzdur falan, amma əslində yəni beyinləri istər-istəməz, yəni həyat hələ görməyiblər. Hələ o çətinliklər görməyiblər, yəni hansı valideynlər görür əslində həyatda. Və əlbəttə ki, mən düşünürəm, ən önəmlisi, ən önəmlisi hər şey uşağa qarşı, yəni nə qədər problemlər olsa da münasibətlərdə də, valideynlərdə, yəni uşaqlı dinləsinlər, qulaq assınlar. Uşaq gəlib deyəndə, düzünü deyəndə ki, mama, mən belə bir şey eləmişəm, demə, aa, sən bunu eləmişsən. Oturub başa sal, əgər bu səhvdirsə, deyilən ki, bunu elədin canım. Gələndə və bunu eləməm, bədəmişdir, belə-belə bir problem yarana bilərsən də. Pandemiya dövründə show biznesdən yəni nələrə baxdın, nələri diqqət elədin? Hamı sakitləşib. Hamı sakitləşib. Yəni deyim, davalar, qırğınlar, belə söz atmalar o qədər də yoxdur deyə bilərəm. Hamı sakitləşir, hamı uzaqlaşır bir-birindən. Çalışırlar, hərəsi çalışır, yəni öz dünyasını yaşasın və bu gizli saxlayırlar, çoxsuz çalışırlar. Və əslində bunu düz eləyirlər, mən düşünürəm. Bilirəm, yəni daha necə deyirlər, xob gedən xəbərlər, o skandal xəbərləri olur, kim kimi söydü, kim kimi nə bilir, nə bilirəm. Yəni insanlar daha belə mədədə. Amma yəni mənim üçün, yəni mən necə baxıram bu situasiya, yəni mənə xoşdur daha oldu. Türkiyə show biznes layihə niyə alınmadı? Niyə davam etdirmədin daha doğrusu? Lazımsız bir şeydir. Lazımsız bir şeydir, ona görə ki, onların özlərinin o qədər mühəlləri var ki, bu bir... Və hər gündə çıxır yeniləri. Yeniləri çıxır. Bir ikincisi də, mən düşünürəm ki, məndən başqa ümumiyyətlə çoxsu çalışdı da. Bəli, bəli. Və mən düşünürəm, həm də orada daha bağlıdır Bakıdan. Daha bağlıdır və mənasızdır. Pulu heç nəyə atırsan və böyle. Və pul qazanmadan neyinirsən ki, o qədər pul tökürsən ora. Lazımsızdır. Əvvəl o zamanı niyyətlə hamı deyir, yəni Türk show biznesi qeyd, belə-belə olacaq, belə bir maraq. Getdik, qatıldıq, baxdıq, nə var, nə yox. Salın, o fidozi. Eurovision'dan sonra həyatında nə dəyişdi? Müsbəti və mənfiyə? Oy, çox bir şey dəyişdi. Çox bir şey dəyişdi. Həm müsbət tərəfləri də çox idi, həm mənfi tərəfləri də çox idi. İstər-istəməz, həm problemlər daha çox alıb, deyə bilərəm. Həm də şu biznes həyatı bilmədən bir neçə il belə boş-boşuna getdi deyə bilərəm. Çətin idi hansısa bir mahnı seçimdə falan. Biz düşünürdük Avropaya doğru gedək, o yana bu yana. Sonra mənim sevdiyim mahnı stilləri, Avropa stili sevirdim daha çox. İndi tam dəyişdim. Yəni mahnılarımı da qulaq asdım. Hiss olunur son dövrlər. Hə, hiss olunur. Yəni ümumiyyətlə dəyişim.
Biz Eldar'la birlikte geldik, ama benim mahlarımı Gulaslan ve Eldar'ın tam farklı bir stilde. Onda Avropa kaldı, mədə, Avropa'na bağlı heç bir şey kalmadı deyə bilərəm. Ümumiyyətlə. Ve yani show business tarafında bu böyle bir şeyler oldu. Yani çok bir şeyler. Hem yukarı kalkırdım, hem wing problemler de olurdu, problemsiz de olurduk. Sonra hayat dərzində, yani şəxsi hayatımda, yani böyle aile hayatımda, yani eyni yani eyni istiqamət gedir yani. Eyni hali, bəli, eyni gedir. Ama yine de istəyirsəniz vaxt gedir, büyüyürsən, başqa cür düşünürsən, daha hayata daha başqa gözlə baxırsan. Tərzinin dəyişməyi Azərbaycan reallığına uyğun dəyişdi, yoxsa tələb idi? Yəni Azərbaycan reallığı bunu tələb edirdi. Yəni qəbul etmirdilərmi Avropa musiqisini sən tərəfdən? Çünki sən aniden Azərbaycan dilində mahnı bıraxdın, ardınca heç kimin gözləmədiyi vaxtda Aygün bəylərlə duet oxudun. Ümumiyyətlə, oturup boş-boşuna oxumaq, öz-özüm için oxumaq istəmirəm. Əlbəttə ki, istəyirsən ki, insanlar səni sevsinlər, insanlar qulansınlar, yəni o daha sənə ləzzət eləyir. Və bəli, bilirəm, belə tanıyıram müğənləri ki, deyirlər ki, mən üstə istədiyimi oxuyuram, istəyirlər qulansınlar, istəyirlər qulansınlar. Yəni belələr də var. Amma mən fərqli düşünürəm. Mən çox, yəni əlbəttə ki, istəyirəm, əgər mən müğənniyəm, istəyirəm mənim mahnılarım da qulansınlar, sevsinlər, dinləsinlər. Yavaş-yavaş başladım alışmağa bu tərzdə mahnılara, daha da onları çox üstünlük verməyə başladım. Və Avropadan konkret uzaqlaşdı. Instagramda yazılan şərhlər oxuyuram. Hamısını. Oxuyuram. Hərdən vaxtım olanda çox oxuyuram. Vaxtım çox olmayanda girmirəm, oxumuram. Amma mənə maraqlıdır. Maraqlıdır, yəni özümlə bağlı oxuyuram. Kimlənsə bağlı, yəni hansısa bir xəbər çıxa bilər, girib oxuya bilərəm. Maraqlıdır mənə insanlar nə düşünür. Amma girib baxırsan, oxuyursan, eyni şeylər sənə də yazırlar. Negatif kommentlər daha çox olur. Yəni əlbəttə ki, sənin səhifəndə negatif şeylər az olur. Bilirlər ki, bloka uçacaqdır. Ona görə də, yəni nəsə pis yazan kimi mən bilirəm ki, əminəm ki, yəni məndən başqa-başqa müğənnilərdə, yəni bloka hop, bloka atırlar, vəsə getdilər. Bəs həmkarlarından tanınmış simalardan kimsə bloka atmısan Instagramda? O yadımda deyil. Mən düşünmüşəm. Ola bilər, ola bilər kimsə var, amma belə yox, yadımda deyil. Sən özün Sovetskada böyümüsən. Bəli, Sovetskada böyümüsən. O dövrlərdən biraz danışa bilərsən mi? Nə yadında qalıb uşaqlığından bağlı? Özün Bakılısan. Yəni xatirələrin yetəri qədər olmalıdır. Sovetskada biz böyüdük. Sovetskada o hələ ulu babamın evi idi. Və ondan da başqa hər subota, 6-cı gün, hər 6-cı gün və bazar günü biz məhz burada İçişəhəri şəhərdə Halamgildə idik. Və bütün bu belə qaçırdıq, deyirdik ki, bir həyatda önləyəcəyik, amma özümüz burada uşaqlar yığışırdıq və oynayırdıq falan əslində. Və yaylarımız həmişə Pirşahı bağlarında keçirdi, ona görə də mənim üçün yəni Pirşahı ən sevimli yerdi. Sovetskida bizi ümumiyyətlə bayra qoymurdular. Hə, biz yəni sadəcə pəncərədən belə baxırdıq. Ümumiyyətlə deyirdilər həmişə o zamanlar deyirdilər ki, Sovetski təhlükəli bir məhəllədir falan belə bir şeylər deyirdi. Amma Sovetskida bilirsiniz ən maraqlısı nə idi? Orada necə deyirlər, çujoy gəlmirdi. Orada qətiyyən çujoy görə bilməzsən sən. Hamı, hər kəs bir-birini tanıyırdılar. 2015-də, bəli, 2015-də sökmüşdülər evi. Amma indiyə qədər yəni Sovetski üçün çox darıxıram. Dəhşət darıxıram. Yəni nə qədər qəşəng, nə qədər gözəl, nə qədər böyük də indi evim olsa, yəni Sovetskini daha sevirəm. Sevirdim. Yəni bəzi insanlar başa düşmürlər, deyirlər, "O, nəyə vardı, belədir, belədir, belə." Deyirəm, sizə elə gəlir. Amma ən əsası odur ki, yəni biz xoşbəxt idik orada həmişə. Asreviyə getməyin də bir necə deyim sənə? Çoxsu dedilər ki, Nigar Azərbaycanca səlis danışa bilmir. Asreviyədə necə aparıcılıq edər? Dedilər, bilmirəm. Yəni çox yəni oturub deyim ki, yo, təmiz danışıram. Belə yo, mən beləyəm, beləyəm. Yox, bəli, problemlər var. Qabaq daha çox problemlərim var idi ümumiyyətlə. Hamı bilir ki, Evrovizyondan sonra çox təəssüf ki, yəni suallar verəndə məndə mən cavab verə bilmirdim, bilmirdim necə deyim falan. O yəni o da yəni İnsanlar nə qədər qınasınlar da, insanlar qınayırlar, yəni bundan bağlı, oxuyuram hərdən kommentləri məndən bağlı.
Ama yine de deyirəm ki, en asası, en asası. Yani əsl Azərbaycanı o Azərbaycanı deyil ki, yani təmiz Azərbaycanca danışın. O yani öz vətəninə uğur, yani deyirəm, necə deyim de, yani xeyir gətirən insan, yani deyə bilərəm, vətənpərvər. Yani deyə bilərsən, yani bu adı verə bilərsən. Ama oturup desi deyirlər ki, bəziləri ki, Azərbaycan deyirli bilmir falan falan. Özləri bilir ama neyini bilər Azərbaycan için heç nə. 124 izleyicilərinə arzularım ve sözlerini. Elbette ki, çok istedim ki, herkes xoşbəxt olsun. Ümumiyyətlə problem yaradan insanlardan uzaq dursunlar. Ailələrə daha yaxın olsunlar. Diqqət, uşaqlara diqqət, qayğı göstərsinlər. Yani bunu var söylerdim. Tamam. Xoşbəxt olsunlar, sağlam olsunlar. Heç kim COVID tutmasın. COVID bizden uzaqlaşsın, uzaq olsun. Все. Teşekkür ederim. Çok sağ olun.